Sponsorlar: APAPA, Psixologiya Mərkəzi, Min Bərəkət, Halal Neymət. Elə psixoloji problemlər var ki, kökü birbaşa tibbə bağlıdır. Yəni, çarə təkcə psixoloqlarda deyil, eyni zamanda həkimlərdədir. Psixoloji problemlərin həm də tibbi müayinəsi və müalicəsini aparan Psixologiya Mərkəzində psixoloqlar, psixiatr, psixoterapeut və həkimlərlə birgə çalışır. Psixoloji və Nevroloji Mərkəz Nərmanov metrosu yaxınlığında Əli Cabbar Orucəliyev 73 Enlaz Tibb Mərkəzində yerləşir. Əlaqə nömrəsi 050-602-02-13. Köklükdən çoxumuz kompleks yaşayırıq. Yəni, bu kökəlmə həm oturaq şəraitdən, həm də ki, qidalandığımız o zərərli məhsullardan olur, yaranır və bu kompleksi də aradan götürmək üçün müxtəlif yollara əl atırıq. Amma sağlam yolunu indi bizim qonağımız, yəni doktorumuz deyəcək, izah edəcək. Ayxan Abbasov, bariatrik, metabolik cərrah. Ayxan bəy, xoş gəlmişsiniz. Ayxan bəy, elə istəyirəm mövzunu burdan qoyaq, söhbətə burdan başlayaq. Ən bu dəqiqə, məsələn, hər kəsin əl atdığı bir sağlam vasitəni mədə kiçiltmə bilirlər ki, mədə kiçiltmə. Çünki o liposaksiya əməliyyatı həqiqətən bir arada çox qorxudurdu hər kəsi ki, damarda tıxaclar yarana bilər, ümumiyyətlə, yəni ağır fəsadlar ola bilər, amma mədə kiçiltmə əməliyyatını edənlər də çoxdur. Amma indi artıq bunun da bir xofu yaranıb insanlarda. Mən istəyərdim ki, bu qorxu barədə danışa, həqiqətə də mədə kiçiltmə təhlükəli əməliyyatmı? Belə deyim, mədə kiçiltmə son zamanlarda dəbə girən bir əməliyyat olduğu üçün, təbii ki, hər dəbə girən istər əməliyyat olsun, istər prosedura olsun, istər bizim normal həyatımızdakı digər yeni çıxan şeylər olsun, əvvəla buna güclü şəkildə bir tələbat artır. Ardından bəzən problemlər ortaya çıxa bilir. Yəni, istər bu əməliyyatla, prosedurayla əlaqədar, ya da ki, bu əməliyyat prosedura deyil də, bununla əlaqəsiz problemləri bilə bu əməliyyatın üzərinə yıxırlar. Son zamanlarda təbii ki, mədə kiçiltmə əməliyyatına bəzi yanlış fikirlər ortaya sürülüb. Bunlar da fərqli-fərqli səbəblərdən, altda yatan səbəblərdən dolayı. Bilirik, daha əvvəlcədən də bir mədə kiçiltmə ilə əlaqədar bir qorxu var idi. Özəlliklə, Tunzalə xanımın mədə kiçiltmə əməliyyatından 2 il sonra təxmini olaraq dünyasının dəyişməsini, Allah rəhmət eləsin, 2 il sonra dünyasının dəyişməsi belə bir nəticəyə çıxarıldı ki, insanlar tərəfindən, yəni həkimlər tərəfindən deyil, insanlar tərəfindən ki, mədə kiçiltmə əməliyyatı xərçəngə səbəb olur. Biz hər hansı bir səbəb demədən əvvəl bunun altında bir elmi araşdırma varmı, altında bir elmi sübut varmı ona baxmalıyıq. Tunzalə xanım daha əvvəlki verilişdə də biz açıqlamışdıq ki, dünyasının dəyişməsinin mədə kiçiltmə əməliyyatı ilə əlaqəsi yoxdur. Tunzalə xanımın xərçəng xəstəliyindən dünyasını dəyişib. Eyni şəkildə də son zamanlarda başqa bir məşhur məşhurumuzun da mədə kiçiltmə ilə əlaqədar bir video paylaşmağı və bu videoda da mədə kiçiltmədən sonra xəstəliyə tutulduğu ilə dair bir video var və bu videoda tamamən əsassız, altında yatan hər hansı bir şey yox idi. Sonra həmin məşhur insanımız bu videonu özü inkar eləyərək, yəni mədə kiçiltmə ilə əlaqədar hər hansı bir problem olmadığını, onun əksinə daha əvvəl keçirdiyi estetik əməliyyatla əlaqədar hal-hazırda problem yaşadığını bildirdi. Biz bunu daha elmi olaraq yaxınlaşsaq, mədə kiçiltmə əməliyyatını nə üçün biz icra edirik? Artıq çək üçün. Üzü adından da göründüyü gibi artıq çək üçün. Artıq çəkinin miqdarı var. Bəzən bu artıq çəki insanlarda bir estetik problem yaradır. Bu estetik problemlər üçün biz bu əməliyyatı tövsiyə eləmirik. Amma bəzən bu artıq çəkinin miqdarı o qədər artır ki, artıq bu bir xəstəliyə çevrilir. Piylənmə xəstəliyinə çevrilir. Piylənmə xəstəliyinin özü də 200-dən çox xəstəliyin səbəbidir, bilavasitə səbəbidir və 20-dən də çox xərçəng xəstəliyinə mənbə yaradır. Çünki artıq çəki olunca insan orqanizmasındakı hormonal disbalans pozulur və bu hormonal disbalans pozulunca da insan hüceyrələrində xərçəngə yönəlmə yaranır. Ona görə biz səbəb nə olursa olsun və üsul nə olursa olsun artıq çəkidən qurtulmağı hər zaman tövsiyə edirik. Bunun bir tamamən insanın özünün eləyə biləcəyi şəkildə pəhriz və yaxud da idmandır. Amma ki, bəzi
pasiyentler var artık. Bunların artık çeksin miqdarı o kadar çok olur ki, xestelik düzeyində. Yəni bu pasiyentleri biz normal pəhriz idmanla arxada bilmirik. Necə ki, şəkər xesteliğine tutulan bir insana desək ki, şəkər, yediğin şəkər miqdarını azalt, bu pasiyent şəkərdən azad olacaq mı? Xeyr. Veya da ki, təzyiq xesteliğine tutulan bir pasiyentə desək ki, içdiyin suyun miqdarını azalt, bu pasiyentin təzyiqi normalam dönəcək? Xeyr. Eyni şəkildə də artıq çəkilən, yəni özellikle piylənmədən, 3-cü dərəcə piylənmədən əziyyət çəkən pasiyentlere bir tek sən pəhriz idman elə, daha doğru dilə desək, ağzını yum və hərəkət elə, sən çəkitirəcəksən, bu tamamen məfhumatdır, belə bir şey yoxdur. Bunu bir insanın elmi olarak bacarması %1-in altındadır. Ona görə biz ehtiyac olan pasiyentlere, tabii ki daha evvel pəhriz ve idmandan fayda görmemiş pasiyentlere mədəq sistemi əməliyyatını tövsiyə edirik. Ve bu əməliyyat nəinki Azərbaycanda, bütün dünyada icra olunan bir əməliyyatdır. Ve hətta artık Amerika'da, uzun zamanda Türkiye'de bunu sigortalar, yəni daha doğru deyilirik, icbari sigorta karşılayır. Yəni nə qədər önemli bir əməliyyat olduğunu. Çünkü bu əməliyyat zamanında icra edilməsə, daha sonra bu əməliyyatdan, yəni bu artıq çəkin olan fəsadları devletə daha büyük fəsad problemler yarada bilir. Ayxan bəy, mən özümə də maraqlıdır və bilirəm ki, hər kəsə bu maraqlıdır. Məsələn, mənim də belə bir fikir formalaşıb, bilmirəm bu nə qədər doğrudur, nə qədər düzgün. Bu əməliyyat, mədə çıxdırtmə əməliyyatı, məsələn, çəkini qısa bir müddətdə aşağı salan bir əməliyyatdır. Tamam, orqanizm əgər ağır çəkiyə öyrənibsə, deyək ki, bu uşaqlıqdan elə kök gələ-gələ gəlib və indi də lap ağır çəkiyə öyrənmiş bir orqanizm və qəfil qısa bir müddətdə o qədər çəki itirməsi, immunitetin aşağı salınıb və xərçəngə birbaşa yol olmağı ola bilərmi? Əvvəla bir konuda fikrinizin bəzi konu tərəfləri haqlıdır. Nə anlamda? Məsələn, xərçəng xəstəliyinin yaranma səbəblərindən birisi təbii ki, immunitetin zəif olması. İmmunitet zəif olunca zaten orqanizmamızda bizim hər zaman xərçəng hüceyrələri yaranır normal orqanizmada. Və bizim immun sistemimiz normalda bu xərçəng hüceyrələrini öldürür. Amma elə bir müddət gəlir ki, bunu öldürə bilin. Bu ola bilər immun sisteminin zəifliyindən ola bilər. Ola bilər xərçəng hüceyrələrinin immun sisteminə qarşı artıq bir rezistanslıq yaranmağından, yəni immun sistem nə qədər qüvvətli olsa bilə bu xərçəng hüceyrələri yaranır. Yəqin ki, normal həyatımızda da biz sapasağlam insanların, immun sistem düşməyən insanların, hər gün idmanla məşğul olub, fit bədənə sahib olan insanların bilə xərçəng xəstəliyinə tutulmasını görmüşük. Bu, yəni bunu misal nə üçün çəkirəm ki, yəni bir tək immun sistemi düşməklə xərçəng xəstəliyi yaranır. Gələk mədə kiçiltmə əməliyyatına. Təbii ki, orqanizmanın, hər bir orqanizmanın boyuna görə olması gərəkən çəki var. Bu çəki uzun müddət və yaxud da qısa müddətdə çoxalınca orqanizmada digər problemlər yaranır. Səbəb nədir? Orqanizma 1.70 boyluq bir insanda 70 kiloya öyrəşibsə, biz məsələn bu çəki çox olunca orqanizma bunda artıq gücü çatır, bəzi problemlər ortaya çıxır. Mən o sualı vermək istəyirdim elə indi. Amma ki, məsələn, uzun müddətli çəkili olan insanın aynidən çəki itirməyində bir fəsad yaranların, bunun için de elmi araşdırmalar var. Əgər bu pasiyentimiz bu əməliyyatdan sonraki müddətdə, çünki 120 kiloluq bir pasiyent əməliyyatdan çıxar-çıxmaz 60 kiloya düşmür. Bu, bir il, bir yanlıq müddət olur. Aha. Yəni, təbii ki, ilk ay yüksək çəkilər itirirlər, 10-la 20 kilo arasında itirirlər. İkinci ay bu itirdikləri çəkini yarısı qədər itirirlər. Bir 3-4 aydan sonra isə pasiyentlər aya 2-3 kilo itirir. Yəni, aya 2-3 kilo itirmək zaten normal bir insanın da ayda itirə biləcəyi normal çəki miqdardır. Yəni, bu müddətdə hər şey qayda qanunda getdiyi müddətdə hər hansı bir immun sistemdə zəifləmə olmaz. Bu xaricində biz xəstələrin özellikle en çox çəki itirdiyi ilk 6 aylıq müddətdə çox yaxın təqib eləyərək xəstələrdə hər hansı bir fəsadın yaranmasının qarşısını alırıq. Yəni burada da əslində çox basit tövsiyələr yerinə yetirilir pasiyentlərimizə. Yetərincə su içmələri, hərəkət eləmələri, vitaminli qidalanmaları, əgər yetərincə də vitaminli qidalanmırsa, 2-6 ay müddətində pasiyentlərə vitamin takviyəsi eləyirik. Və bunlar olduğu müddətcə xəstədə hər hansı bir xərçənglə əlaqədə problem çıxmasına imkanı qalmaz. Belə deyim sizə. Biz məsələn, dünya ədəbiyyatı deyə bir şey var, tibb ədəbiyyatı. Yəni, Azərbaycandan fərqli olaraq dünyada bütün pasiyentləri, istənilən əməliyyat olsun, onları uzun müddət, 5 il, 10 il təqib edirlər. Mədə kiçiltmə əməliyyatından keçirən 10 minlərlə insanı Amerika kimi, Avropa kimi bizdən daha gelişmiş ölkələrdə uzun müddət təqib edib görüblər ki, bu xəst əməliyyatın daha sonra hər hansı bir mədə kiçiltməyə səbəb yaradacaq
bir fiziyologiyası yoxdur. Yəni bu tamamen bizim insanlarımızın ağlında qalan yanlış bir məlumatdır. Bir də Ayxan bəy, bunu tək məsəl üçün bunu elə fikir formalaşmağın üzərinə atmayaq həm burada, amma həkimlərin də naşısı var burada, həkimlərin də bəli məsuliyyətsizliyi var burada. Məsələn, illər öncə mənim yadımdadır, çox illər öncə, yəni mədə kiçiltmə əməliyyatının təzə-təzə bizim ölkəyə gələn vaxtı, təzə-təzə deməyək, yəni bizdə artıq bu fəaliyyətə başlanılan bir vaxtı, bir nəfərin mədəsini əməliyyat edəndə mədədə yırtıq qalmışdı. Təsəvvür edin, mədədə yırtıq qalmışdı, yəni o kəsinilən mədədə yırtıq qalmışdı və oradan artıq içilən su daxilə axdığından bunda iltihablaşma və bu ölümünə gətirib çıxartdı. Burada artıq bu həkimin naşırlığından, həkimin məsuliyyətsizliyindən, yəni təbii ki, söhbət gedir. Biraz öncə də bunu vurğuladınız ki, illər boyu, yəni bu doğuşdan bu kök adam gəlibsə, bunu deyək ki, 100 kilodur, bunu qəfil 50 kiloya salmaq təbii bunda bir fəsad yaradacaq. Bir pasiyent gəlib yaxınlaşırsa, siz ilk öncə onun öncəki çəkisini nəzərə alıb və onu öncəki çəkisinə düşəcək qədər formada o əməliyyat edə bilirsinizmi? Belə deyim, heç bir arıqlatma üsulu içi mədə kiçiltmə daxil olmaqla və yaxud da ki, gastrik bypass dediyimiz bu el arasında şəkər əməliyyatı olaraq daxil olmaqla heç bir əməliyyat daimi qalıcı çəki itirtdirmir. Bunlar hamısı köməkçi əməliyyatlardır. Təbii, yəni, atıram, 120 kiloluq bir pasiyentin mədəsini daha çox kəsək, 100 kiloluq pasiyentin mədəsini daha az kəsək, yəni daha az kiçildək. Belə bir şey deyil. Bizdə standart olaraq bütün çəkisindən asılı olmayaraq bütün pasiyentlərin mədəsi həmən-həmən eyni şəkildə qalır. Burada əsas diqqət edilməsi gərəkən əməliyyatdan sonraki dönəmdə xəstələrin qidalanma tərzidir. Özəlliklə, bəzi qidalarla pasiyentlər qidalanarsa, özəlliklə zərərli qidalardan, yəni bu pasiyentlər ideal çəkisinə çatmadan çəkisi dayana bilər. 120 kiloluq bir pasiyent 90 kiloda istəsə çəkisini dayandıra bilər. Bu dediyim zərərli qidalar da qidalanır. Amma istəsə də ideal çəkisinə çatana qədər, 60 kiloya qədər normal sağlam qidalanar. 60 kilodan sonra əgər çəkisin daha fazla getməsini istəmirsə, o zaman yüksək kalorili qidalar qidalanaq çəkisini dayandıra bilər. Bu tamamilə pasiyentin əlindədir. Çox bəs bir nümunə deyim mən sizə. İstəsək, mədə kiçiltmə əməliyyatı elədikdən sonra pasiyentimizə elə bir pəhriz, idman verə bilərik ki, pasiyentimiz bir ay sonra çəkisin üzərinə çək qoyub gələ bilər. Yəni, bu qədər də bu məsələdə... Artıq o qidadan asılı və özünə baxımdan asılıdır ki, bundan sonra artıq... Mədə kiçiltmə əməliyyatı restriktiv dediyimiz mədən həcmini kiçildən bir əməliyyatdır. Yəni, bizim aldığımız kalori azaldan bir əməliyyat deyil. Ola bilər bəzən böyük həcmli, kiçik kalorili yeməkləri yeyirdik. Mədə kiçiltmə əməliyyatının ardından isə kiçik həcmli, yüksək kalorili yeməklər yesək, biz ideal çəkimizə çatmarıq, çəkimiz qısa zamanda dayanar və daha sonra təkrardan geri çəki alma ehtimalımız çox yüksək olar. Ayxan bəy, ən vacib bir sualı verəcəm indi. Məsəl üçün, sizin belə deyək, əməliyyat etdiyiniz bir pasiyent, tutaq ki, yəni insan həyatından söhbət gedir, insan faktorudur bu. Mən tutaq ki, buradan çıxdım, getdim ayağım dəydi bir yerə, yıxıldım və yaxud getdim, nəsə bir şey başıma gəldi. Bu aralarda bütün hər şeyi, özəlliklə dəbdə olan əməliyyatlara bağlayırlar. Ayağı yıxılıb, başı dəydiysə, mədə kiçiltmə oldu, bu oldu. Mən elə onu demək istəyirdim, nə bildiniz ki, ora gəlir, elə onu demək istəyirdim ki, siz bir həkim olaraq, tutaq ki, bu sizin pasiyentdir, hansı addımı atırsınız? Axı, ən azından bu sizin bir həkimlik imicinizə zərərdir, bir xələl vurur. Belə deyim, bunu çox da düşünmürük, nə anlamda düşünmürük? Hər kəsin öz şəxsi fikri var, hər kəsin öz şəxsi həyatı var, şəxsi həyatında istədiyini eləyə bilər. Yəni, əsas bizim elədiyimiz əməliyyatın doğruluğunu biz bilirik, bizim həkim yoldaşlarımız bilir. Yəni, sosial şəbəkələrdə və yaxud da ki, başqa bir olsun qazetlərdə falan. Bunların çıxmanın mətbuatda heç bir mənası yoxdur. Pasiyentin özü də bilir sağlamdır, biz də bilirik sağlamdır. İnsanların ağlında nə olmağının heç bir mənası yoxdur. Zaten istənilən insan, yəni həkim olmağına gərək yoxdur, istəsə açıb bunların hamısını elmi olaraq oxuya bilər. Yəni, bir xəstəlik yaradırmı, yaratmırmı və yaxud da ki, bu əməliyyatdan sonra hansı fəsadlar yaranır, yaramır. Onu eləmirlər axı. Yəni... Onu eləmirlər, heç kim durub nəyəsə araşdırmır. Sponsorlar APAPEA, UM Psixologiya Mərkəzi, Min Bərəkət, Halal Neymət.
Sponsorlar: APAPEA, UM Psixologiya Mərkəzi, Min Bərəkət, Halal Neymət. Azərbaycan Quş Əti Yumurta İstehsalçıları və İxracatçıları Assosiasiyasının İctimai Birliyi ölkəmizdə fəaliyyət göstərən quşçuluq təsərrüfatlarının böyük əksəriyyətini birləşdirən sahə assosiasiyasıdır. Birlik 2022-ci il fevral ayında Azərbaycan Quşçular Cəmiyyəti və Yumurta İstehsalçıları Birliyinin birləşməsi və yenidən təşkil olunması yolu ilə yaranıb. Birliyin əsas məqsədi quşçuluq təsərrüfatlarının dövlət və digər ictimai təşkilatlarla əlaqələrinin genişləndirilməsi, onların qarşılaşdığı çətinliklərin aradan qaldırılmasına dəstək vermək, vətəndaşlarda yerli quş əti və yumurta istehsalçılarına istehsal olunan məhsullara inamı artırmaqdır. Bu günləri o qədər cahil fikirlər formalaşıb ki, insan cəmiyyətdə o qədər belə bilirsiniz, çox belə aşağı, çox belə nadan insanlar formalaşıb ki, yəni bunları artıq başa salmaq olmur. İnsan bir araşdır, bir bax gör nədir. Sən nə bilirsən onun dediyi düzgündür, səhvdir, doğrudur. Yəni bilirsiniz, bu günləri tutaq ki, mən yenə deyirəm, mən bunları görürəm. Həqiqətən burada artıq elə bir şey ki, burada nə həkimlikdir, nə bu ətraflıqdır. Bu insanın birbaşa vicdanına bağlı olan bir şeydir. Məsələn, tutaq ki, yenə deyirəm, əli aşağı düşüb və yaxud kimdənsə nəsə qopartmaq istəyir və yaxud diqqət cəlb edir. Mən bunun haqqında bir yazım da var ki, mən də varam sindromu yaşayanlar var. Və yaxud yəni özlərini kökdən düşmüş hesab edənlər, özlərini təzədən kimisə gözündə qaldırmaq istəyənlər. İstənilən vasitəyə əl atırlar. Çünki özlərinin artıq gücləri yoxdur ki, nəsə bir hərəkətləri ilə, nəsə bir elədikləri ilə. Ona görə, bəli, yenə deyirəm, burada məqsəd fərqli ola bilər. İstər pul yığmaq ola bilər, istər yenə deyirəm, meydanda qalmaq ola bilər, istər özünü göstərmək naminə ola bilər. Amma görürsünüz, iyrənc vasitələrə əl atırlar. Artıq çəki bir xəstəlikdir, artıq çəki. Artıq zəmanəmizdə çox böyük problemlərdən birisidir. Eyni zamanda həm də kompleksdir. Bəli, bunun düzdür, estetik tərəf var, bunun psixolojik tərəf var. Artıq çək insanlar depressiyaya soxur, öz güvəni azaldır. Yəni, hər kəsə tövsiyəm sağlam qidalansınlar, aktiv həyat tərzi keçib, mümkün qədər artıq çəkiyi almasınlar. Artıq çəkiyi aldıqdan sonra onu itirtmək daha çətindir. Ona görə hər zaman özlərini qorusunlar. Bəli, çox sağ olun, doktor. Mən də buradan üzümü tutub tamaşaçılara deyirəm, hər deyilənə, hər gördüyünüzə inanmayın. Hər gördüyünüz, hər eşitdiyiniz həqiqət deyil. Ən azından bir araşdırın, bir baxın, görün. Axı, niyə bu, yəni, mədə kiçiltmə dünyada yəni, aktual olan bir əməliyyatdır? Bundan yəni, kimlər əziyyət çəkib ki, ola bilər bəlkə əvvəllər, yəni, texnologiyanı inkişaf etməmiş bir vaxtı ola bilərdi, haradasa qüsurlar yaranardı və yaxud həkimin naşılığı, həkimin məsuliyyətsizliyi. Ancaq mən bu günləri bunu həmişə demişəm və yenə deyirəm ki, mən fəxr edirəm bizim gənc uzmanlarımızla, dünyaya inteqrasiya olunmuş həkimlərimizlə. O qədər yəni, qürur vericidir, o qədər fərəhləndirici bir haldır ki, o klinikalarımızı gedəndə ki, hamısı cavan-cavan, hamısı oxumuş, savadlı, xaricdə təhsil alıb gəlmiş uzman həkimlərimiz var ki, həqiqətən mən onları alqışlayıram və onlara güvənirəm. Siz də güvənin. Gəldik verilişimizin ən maraqlı yerinə. İndi sınağımızı edəcəyik və yenə qayıdırıq çay mövzusuna. Çay kəsən verilişlərin birində paket çaylarının sınağını aparmışdı. Təbii ki, çay haqqında sınaqlar çoxdur və məlumatınız da yetərincədir. Amma mən bu dəfə fərqli məlumat verəcəm sizə. Heç ağlınıza gəlməyəcək bir məlumatı verəcəm. Keçən dəfə biz bax bu paket çayından danışdıq. Bu paket çayının içindəkinin nə olduğunu göstərdik. Amma bu dəfə içindəkini deyil, yəni üzərindəkini biz göstərəcəm və bu haqda məlumat verəcəm. İçindəkini təbii bilirik. Hər kəs bilir. Çünki bu haqda yəni bilməyən yoxdur. Bilirik ki, içindəki rəngdir, bilirik ki, içindəki qatqıdır, bilirik ki, içindəki əvəzedicidir. Amma bu çölü heç bir dəfə kimisə maraqlandırıbdı. Çöl nədir? Axı, bu isti suya təmas edən bir maddədir. Bu isti suya yəni, birbaşa salırıq və biz onu içirik, yəni çay kimi düzəldib içirik. Amma bu nədir, bu nə materiallandır, heç kimə maraqlı olmayıb. Mən indi isə bax, bu materialdan danışım. Deməli, bu nə parçadandır, nə kağızdandır. Kağız olsa, əgər
suya salan kimi əriyər, qaldı da lahtaki isti su. Yəni o dəqiqə əriyər kağız. Bu maddəni, yəni çay deyək buna, bunu özündə saxlamaz və parça da olsa o yandırsaq bunu belə rezin kimi, belə plastik kimi yanıb tüstü verməz. Yəni parça parçalığında qalar. Bu isə və parça olsa da, olsa əgər, yəni bunu rahatlıqla biz belə cırıb yerə tökə bilmərik. Yəni bunu belə cıra bilmərik. Demək ki, bu, bax bu gördüyünüz bu paket birbaşa plastikdir və bir hər birindən istifadə etdikdə, yəni suya saldıqda biz minlərlə yəni xırda plastik qırıqlarını qəbul etmiş oluruq. Hətta deyərdim ki, 13 min bir paketdə 13 min mikroplastik qəbul edirik və bunun da artıq nə olduğu yəni bəllidir. Ümumiyyətlə plastik deyəni qəbul edirik də bilirik ki, bunun ziyanları nədir. Ona görə də tək bunun içi deyil, yəni üzəri içindən də təhlükəlidir. Tamam, bunu qoyduq kənara. İndi keçirik dəmləmə çaylarına. Çünki deyəcəksiniz ki, biz heç ondan istifadə etmirik. Dəmləmə çaylardan istifadə edir. İndi gəlin dəmləmə çaylarına, baxaq görə bu da sağlamdırmı, bu da yoxsa elə onun bir tayıdır. Bunun üçün götürdük, adi əlimizin altında su və baxın, iki, görünüş eynidir çay və bir də bunu da deyim ki, çay saxtalığa məruz qalmış ən əsas məhsuldur. Niyə? Çünki rəngi qaradır. Yəni, rəngi qara olduğuna görə ona qatqılar da asanlıqla qatılır və ona ətir verici maddələr də qatılır. Çünki çaydır, aromatizatorlar qatılır, yəni əvəzləyicilər, dad əvəzləyicisi, qoxu əvəzləyicisi qatılır ki, biz də onu bəhbəhlə içirik və deyirik ki, meyvə ətirli çaydır, çiçək ətirli çaydır, nə bilim, filan ətirli çaydır, amma əslində isə onun eybini örtmək üçün qatılan bir qoxudur. Çünki onun tərkibində çaydan başqa nə desəm var, samandır, nə bilim, rənglənmiş, nə isə başqa bir yarpaqlardır, nə desə tək elə yarpaq olsun, başqa şeylər olmasın. İndi gəlin götürək bunları ümumiyyətlə kağız üzərində əvvəl sınağını aparaq. Baxın, sağlam çay qurumuş yarpaq formasındadır. Yəni, baxın, qurumuş yarpaq formasındadır. Görürük ki, yarpaq formasındadır. Amma qatqılı çay içində mütləq onun əzilmişi. Bax, elə alanda birinci ilk ona fikir verin. Gəlin, indi buna baxaq. Baxın. Gəlin, fərqə baxaq. Bunun fərqinə baxın. İndi bunları biz suda sınağını aparacaq. Suda istənilən suyu soyuq, istini demirəm, çünki istini onsuz da hər kəsə bəllidir ki, açsaq içinə o rəngini verəcək. Düzdür, müəyyən bir vaxtda əslində çay dəmlənir, yəni rəngini verir, amma belə götürək, suyun üzərinə, hələ bu soyuq sudur, isti su deyil, soyuq sudur. Suyun üzərinə biz çayı açsaq, o çay suyun üzərində qalacaq, gördünüz? Çünki təbii çay olduğuna görə, yarpaq olduğuna görə suyu hələ özünə çəkməyib. Çünki bu müəyyən bir vaxt tələb edir ki, o suyu özünə çəkə, yəni dəmlənə. Biz onun dəmlənməsini bu cür bilirik ki, çay suda dəmlənir. Hələ bu soyuq sudur qalıb. Və gəlin qatqılı çayı, yəni rəng qatılmış bir çayı. Yenə deyirəm, görünüş isə eynidir. Baxın, ondan seçilmir. Amma indi gəlin bunu soyuq suyun üzərində bunu sınaqdan keçirdək. Əgər qatqı birbaşa suyun dibinə gedəcək, yəni suyun üzərində qalmayacaq. Gəlin, baxın, müşahidə edək. Yəqin ki, görürsünüz. Baxın, onlar artıq çayın qatqılarıdır, yəni çaya qatılan maddələrdir. İndi bunları qarışdıracaq. İndi daha dəqiq görə bilərik.
İndi daha dəqiq görə bilərik. Yenə baxın, o həmən xırda kütlələr, çox xırda kütlələr qum kimi, yəni qum formasında suyun dibinə. Mən onu da deyim ki, həmən o kütlələrin içində ağ maddələr də var. Çox güman ki, o ağ maddələr ya ətir vericidir, ya da isti su atanda rəngləndiricidir. Rəng fərqini də yavaş-yavaş müşahidə edirik. Həmin bax bu xırda dibinə çökən və içində də xırda-xırda ağ maddələr var. Yəni, bilmirəm, görsənirsiniz, görə bilirsiniz, yoxsa yox. Mən çox yəni, aydın görə bilirəm bunları. Xırda-xırda içində maddələr var. Bunda isə fərqli görünüşdür. Bilmirəm, rəngi siz seçə bilirsiniz, yoxsa yox. Mən burada seçirəm. Bu artıq soyuq suda belə artıq çay rəngini almağa başlayır. Bu isə elə şəffaflığında qalıb. Bunu kənara qoyacağım bir müddətə. Bu özünü daha aydın göstərəcək. Gəlin buna da baxaq. Buna da baxaq. Və fərqi görəcəksiniz. Belə. Odur ki, ehtiyatlı olun. Ən azından evə gələn qonağı peşman eləməyin. Çay alanda birinci onun formasına diqqət edin. Yəni, baxın, tökün. Bir dəfə alın, onun sınağını aparın. İkinci dəfə artıq onu almayın. Mən indi yenə deyirəm, hər dəfə siz ondan soruşursunuz ki, niyə demirsən hansı çaydır? O qədər çay çeşidləri var. Ay başlıca deyirəm, mən durum hamısını bir-bir yoxlayası deyiləm. Mən sadəcə sizə yolunu göstərirəm ki, çayı, bax, bu cür yoxlayın evdə. Görəcəksiniz ki, bax, bu belə həqiqətən dən-dən durur, yəni əzilmir, yarpaq formasındadır. Demək ki, o çaydır. Mən demirəm ki, hamısı saxtadır. Xeyr, o qədər gözəl çaylar var marketlərimizdə. Yəni, bax, bu cür yoxlayın və deyir, o qurunun oduna yaş da yanır. O qədər qəşə çaylarımız, o həmən o saxta çayların kölgəsində qalır deyin. Elə onlar da onun ləkəsində bulaşır. Ona görə, bax, bu cür yoxlayın, alın. Bax, belə əgər qırıntılar varsa için, demək ki, o çay deyil, o qatqılıdır. Heç bax, bu üzərində olan bunlar var. Demək, onlar da çay deyil. Onlar nəyinsə sadəcə rənglənib içinə qatılmış bir şeydir. Və indi elə bilirəm ki, biraz aydınlaşdı rəngi. Baxın, həmən o qatqılı ilə o birisinin rəngində fərqi görəcəksiniz. Biraz da mən qarışdıracağım. İndi daha aydın görəcəksiniz. Bu artıq çay rəngini aldı. Bu isə elə şəffaflığında qaldı. Yəqin ki, çox aydın gördünüz. Bu artıq sarı çay rəngini aldı. Bu isə elə şəffaflığında. Hələ çünki elə dəmləməyib. Mən yenə deyirəm, bunu isti suda yoxlasanız, isti suda dərhal bir üzə verəcək. Dərhal özünü göstərəcək. Mən soyuq suda yoxladım ki, daha bunun saxtalığı aydın görsəlsin deyə. Yəni, isti suda deyərsiniz ki, isti su dəyən kimi o rəngini alır, adi çaylar da alır. Baxın, fərq budur soyuq suda, ona görə özüm yoxladım. Və yəqin ki, rəng fərqini də özünüz daha aydın görə bilirsiniz. Bax belə, sağ olun, diqqətli olun. Qida ilə bağlı deyərdim ki, problemlər ən böyük problemlərimizdəndir. Çünki, yenə deyirəm, zərərli qidaların bu dəqiqə ölkədə olması və yaxud bizim onu istehlak etməyimiz artıq bizim səhhətimizin hansı dərəcəyə gəlib çatdığını, yəni özü deyir. O zərərli qidalar artıq bizim səhhətimizin hansı dərəcədə olduğundan xəbər verir. Qonağımızı təqdim edəcəm və qonağımız bu haqda daha geniş danışacaq. Nisə Həsənova, fitoterapevt. Nisə xanım, xoş gəlmişsiniz. Çox sağ olun. Nisə xanım, bu günləri zərərli qidalar həqiqətən, yəni baş bəlamızdır. Həqiqətən zərərli qidalardan biz qaçıb canımızı qurtara bilmirik. İstər uşaqlar olsun, istər yaşlılar olsun, istər böyüklər. Hara qaçırıqsa qarşımıza mütləq bir baxanda üzərini oxuyanda görürük ki, bunun tərkibində nə qədər qatqılar var, nə qədər zərəri. Yəni, insanla nə qədər evdə özü hazırlasın. Mən istəyərdim ki, bugün qaraciyərdən danışaq. Çünki o zərərli qidaları birbaşa qəbul edib orqanizmə, yəni süzən, ötürən o qaraciyərləri. Yəni, başı bəlalı orqan odur. Bəli. Yəni, ondan danışaq. Necə qoruyaq qaraciyərləri? Bu, bizim hal-hazırda qida tərzimiz, yaşayış tərzimiz deyək, olduğumuz hava birinci növbədə bizim ən vacib orqanımız olan qaraciyərimizə çox böyük təsir göstərir, mənfi təsir göstərir. Və qaraciyər piylənməsi o qədər gəncləşib ki, yəni hətta əvvəllər, məsəl üçün, 40 yaşında, 50 yaşında insanlarda buna rast gəlinirsə, çox cavanlaşıb. Digər xəstəliklər kimi qaraciyər piylənməsi də həddindən artıq cavanlaşıb. Bizim ən kiçik
Pasientimizin yaşı 7 yaşıdır ki, onun belə qaraciyərində piləmə vardı. Onun da nədir səbəbi? Bizim uşaqlarımızın, özümüzün düzgün qidalamamamız. Və əvvəlcə uşaqlar nə edir? Məsələn, bizim dövrümüzdə uşaqlar hamı həyətdə oynayırdı. Təmiz hava alırdıq. D vitaminimizi də həmin günəşdən alırdıq. Amma indi uşaqların əlində hamıda telefon, televizor və bu oturaq həyat tərzi, bəli, hərəkət məhdudiyyəti, həyat tərzi inanın ki, qaraciyərə birinci növbədə mənfi təsir göstərir. Sponsorlar: Apopeya, Un Psixologiya Mərkəzi, Min Bərəkət, Halal Neymət. Sponsorlar: Apopeya, Un Psixologiya Mərkəzi, Min Bərəkət, Halal Neymət. Bunun nəticəsində də xolesterin yüksəlir. Yəni pis xolesterin deyimiz LDL yüksəlir ki, bunun da nəticə yenə də tromblaşma, ürək damar sisteminin problemləri, infarktla nəticələnən belə bir xəstəliklər yaranır. Məsələn, bizə müraciət etdikdə, məsələn, deyir, təng nəfəsliyim var, ürəyimdə problem var. Birinci növbədə soruşuram ki, sizdə xolesterin səviyyəsi necədir? Onu yoxlatmısınızmı? Deyirlər ki, ona, əgər məndə ürəyimdə problem varsa, təng nəfəsliyim varsa, niyə görə mən ürəyimi qaraciyərimdə olan lipid spektrini mən yoxlatmalıyam ki? Məsəl üçün soruşuram ki, ödə durğunluq varmı? Deyir ki, mən getdim həkimə, ultrasəs müayinəsindən keçdim. Dedilər, elə bir şey yoxdur. Cüzi çöküntü var. Cüzi çöküntünün özü gələcəkdə bizim ödə daşın yaranmasına, qaraciyərində bərkiməsi. Normal deyil. Bəli, bu normal hal deyil. Yəni biz onu öncədən elə bil ki, qarşısına alsaq, yəni ödümüzü işlətsək, qaraciyərimizi düzgün funksiyasını yerinə yetirsək, onu bərpa etsək, inanın ki, bizim gələcəkdə məsəl üçün ürəyə stent qoyulması, infarktla yatçıların xəstəliklərlə üzləşmərik, qarşılaşmarıq. Deyir, məsəl üçün, xolesterinə görə mən dərman içirəm. Amma o başa düşmür ki, sənin yediyin yeməyin xolesterin səviyyəsini azaltmır. O qaraciyərin istehsal etdiyi xolesterin səviyyəsini azaldacaq. Təbii müalicələrlə, təbii üsullarla inanın, o qədər gözəl biz nəticələri əldə edirik ki, sadəcə nədir? Düzgün yanaşma, bitkilərdən düzgün istifadə bəli, etmə. Bəli. Məsəl üçün, inanın ki, o qaraciyər məcbur və sirkə. İnanın, sirkə bizim indiki dövrümüzdə o qədər aktual olmalıdır ki. Yəni, biz həqiqətən, mən nə olsun ki, fitoterapevtə, mən də işim var, məsələn, işləyirəm deyənə, mən də həqiqətən də özüm hər şeyi hazırlaya bilmirəm axı, düzdür. Bəli. Məcburən, mən getməliyəm, marketdən almalıyam. Bilmirəm, 100% bu təmiz qidadır, təmiz deyil, istifadə edirəm. Sadəcə olaraq mən özümü necə qarantlaya bilərəm? Sirkə ilə. Yeməkdən sonra alma sirkəsini su ilə qarışdırıb içmək və yaxud da biz növbə-növ sirkələr hazırlayırıq ki, onlardan istifadə etməklə inanın ki, xolesterin səviyyəsini belə normaya salmaq mümkündür. Yəni, bilirsiniz necədir, bu mənim danışdığım yəni boş fərziyyələr deyil. Təbii ki, təbii ki. Yəni, bunlar bizim, məsəl üçün, biz həmişə deyirik, özünüz sığortalamaq istəyirsənsə, öncə və sonrakı analiz cavablarını mənə gətirin. Öncəki, özü harada istəyirsən, get ver. Yəni, şübhə yaranar ki, Anisa xanım, harasa dedi, getdi, getdim, yəni, həddə, onun dediyi yerə gedim. Xeyr, elə deyil. Özünün istədiyi yeri, laboratoriyanı seçir. Öncə və sonra, yəni 15-20 gün ərzində belə təbii müalicə ilə bunu etmək mümkündür. Sadəcə olaraq, mən yenə deyirəm, qaraciyərin ödün müalicəsini 15 gün etdim, hə, dayandım, mən artıq sağlamam, mən daha heç bir şey etməməliyəm, elə deyil. Yəni, hər bir insan öz qaraciyərini heç olmasa ildə 2 dəfə təmizləməlidir. Bəli, yəni və yaxud da ki, yediyimiz qidalar ağır qidalardırsa, mən yenidirəm, həyatınıza sirkə suyunu əlavə edin, sirkəli suyu. Niyə görə? Çünki inanın ki, qan duruldur, damarlarda xolesterin səviyyəsi normallaşdırır. Bizdə əskik deyil, bizdə bəli, səhər, tromblaşma. Axşam sirkəlimizdədir. Həqiqətən də, bilirsiniz niyə? Özümüzü başqaca bir sığortalaya bilmərik. Bu baxımdan, məsəl üçün, gəlir, deyir ki, ikinci, üçüncü dərəcə məndə piylənmə var. Alaqanqal yağı mənə kömək edərmi? Deyirəm, xeyr, alaqanqal yağı piylənməni götürməyəcək. Sadə düzdür, mədə həzmi yaxşılaşdıra bilər, amma biz o qaraciyərin funksiyasını normallaşdırmaq üçün biz xolesterin səviyyəsini aşağı salmalıyıq, QGT-ni normallaşdırmalıyıq. Məsələn, QGT-ni verirlər, hə, elə də yüksək deyildi. Amma o deməkdir ki, sən artıq riskdəsən. O, yəni ki, sənin ödün durğundur. Yəni, sənin ödün daşlaşmağa doğru gedir. Yəni, o baxımdan biz həzmi yaxşılaşdırmalıyıq. İnanın ki,
Bunu insanların həyat tərzini dəyişdikcə, yəni düz biz axı üsyan qaldıra bilmərik, biz deyə bilmərik ki, artıq palma yağından istifadə edə bilmərik, biz marketlərdən gedib ala bilmərik. Mümkün deyil, qaça bilmərik. Sadəcə o özümüzü başqa cür bildiyimiz tərzi, yəni bu tərəfdən bağlanıbsa, bu tərəfdən açılmış yollar var. Yəni həqiqətən də, yəni bunu biz təbii üsullarla yəni yüksək nəticələr əldə edə bilərik. Yəni birinci növbədə qaraciyərimizi indiki dövrdə biz normallaşdırmalıyıq ki, inanın ki, indi bu dəqiqə ürək damar problemindən əziyyət çəkənlər çoxdur. Məsələn, onu hamı çoxdur, gedir. Ben. Bilirsiniz necə gedir? Deyir ki, mən stent qoydurdum. Amma onun stenti yaradan səbəb nədir? Xolesterinin yüksək olması, qaraciyərin piylənməsi. Və yaxşı, stentdən sonra sən qaraciyəri bərpa edici və yaxud onun funksiyasını yaxşılaşdıran nələrsə etmirsənmi? Heç yox stentdən sonra. İnanın ki, onu eləmirlər. Yəni, mən həmişə insanlara, ancaq bizim ən çox yəni, bu dəqiqənin özündə elə bir qlobal problemdir, qaraciyərin piylənməsi. Nisaxan, çox üzr istəyirəm. Mən əvvəl elə bilirdim ki, qaraciyər piylənməsi ancaq kök adamlarda olur. Sən deyilmə, arıq. Bəli. Çünki bu yaxınlarda mənim ən yaxın adamım bir arıq, cavan da uşaqdır. Onu gedib yoxlananda qaraciyərində piylənmə çıxdı. Axı, baxırsan, arıq uşaqdır, demərsən ki, bunu təbii onun yediyi o fast foodlardır. Bəli, bəli. Təbii ki, onun yediyi o zərərli qidalardır, onun aldığı şirinliyatlardır. Hamısı ondan irəli gələn. Yəni, onda belə nəticəyə gəlmək olur ki, artıq qaraciyər piylənməsi yaşlılardan çox gənclərdə, cavanlarda var. Çünki qidasına ən çox fikir verməyən onlardır. Bəli, niyə görə? Çünki həmin gənclər, sizin dediyiniz kimi də düzgün ruhlu fast foodlarla qidalanır. Düzdür. Orada da nələrdir? Trans yağlar, doymuş yağlar və xolesterin də nədir? Yağ hücrələr, öddə, sinirlərdə, qaraciyərdə paylayan bir maddədir xolesterin. Və o pis xolesterin orqanizmdə atılmadıqca və gedir bu qaraciyərdə piylənmə yaradır, öddə durğunluq yaradır. Özünü sağlam hiss edə. Yəni, bu üsulları biz yüksək nəticə, müsbət nəticə də əldə edə bilirik. Yəni, bu mümkündür əslində. Məsələn, yəni, qaraciyər piylənməsini sirkə ilə təmizləmək olurmu? Tək sirkə ilə yox. Sadəcə olaraq, məsəl üçün... Siz onun üçün nə edirsiniz? Bax, tutaq ki, birini gəlib yanınıza qaraciyərində piylənmə var. Qaraciyərində ümumiyyətlə problem var. Bəli. Siz onu hansı yollarla... Birinci növbədə deyirəm, soruşuram, baxıram onun ultrasəs müayinəsinə və yaxud da olub ki, elastografiyadan keçilir dərəcələrdir. İkinci dərəcədir, üçüncü dərəcədir. Yəni, buna uyğun biz hərəkət edirik. Əgər üçüncü dərəcədirsə, mənim özümün xüsusi hazırladığım qaraciyər məcunu var. Hansı ki, onun tərkibində biz xolesterin səviyyəsini aşağı salan, ödü işlədən, qaraciyərin piylənmədən azad edən bir məcundur. Və onunla bərabər bizim çox belə məşhur atom sirkəmizdir. Bəli, bəli, o çox xeyirlidir, həqiqətən də. Yəni, onu birinci kurs bunu veririk. Ola bilsin ki, hə, üçüncü dərəcə piylənmədirsə, iki kurs bunu davam edirik və ondan sonra alaqanqal yağına və yenə dediyim kimi ki, əgər plovdur, yemişik, biz çünki bizim mətbəximiz çox zəngindir. Məsəl üçün, axşam ola bilər ki, qonaqlıqdır, plov yemişik və ya da kebab yemişik. Ona heç olmasa biz qarşısına ala bilmək ki, hə, biz yaponlar kimi, məsələn, dəniz bitkiləri ilə qidalanmırıq və o heç olmasa onu sirkə ilə həzmi yaxşılaşdırın, sirkəli suyla və yaxud da həzmi yaxşılaşdırın bitkisəl inanın ki, çaylar var. Yəni, onu da dəmləyib. Əgər yəni, təmbəliz ən asan üsul sirkəli sudur. Yəni, bundan biz sirkəni birbaşa içmək lazımdır, yoxsa suya qatıb içmək lazımdır? Mineral sular düzdür. Təbii mineral sulardan söhbət gedir. Sirkə ilə qarşılayıb, yəni, inanın, çox gözəl təsir göstərir. Yəni, onu öz üzərimizdə belə sınayırıq. Yəni, həqiqətən də bunlar mümkün olan bir şeylərdir. Yəni, profilaktikada da. Sirkə profilaktikada. Yəni, onu sən istər xəstəli oldun, istər olmadın, sən problemin oldu, olmadın, mütləq gündəlik içməlisən. Bəli, hətta deyilər ki, mən mədəmdə yara var, mən sirkə qəbul edə bilmərəm. Deyirəm ki, sizdə yeməkdən öncə deyil, yeməkdən sonra bunu qəbul etmək lazımdır. Əksinə, orada yaranan qıcığı götürür. O da su ilə qarışdırıb içirsən. Yəni, çox etmək olmaz. Mən demirəm ki, məsəl üçün, marketdən alınmış kimyəvi sirkəni qəbul et. Yox, ev üsulu ilə hazırlanmış, təbii üsulu ilə hazırlanmış sirkələr var. Bəli. İnanın ki, onlar
Həm ağız boşluğunda olan infeksiyanı məhv etmək üçün yaxşı təsir göstərir, virusların ölməsinə təsir göstərir. Orqanizm, bəli, orqanizmə qələbi mühit yaratmasına təsir yaranmasına kömək edir. Və bu da bizə nəyə görə lazımdır ki, bizim orqanizm əgər gələcəkdə xəstəliklərin qarşısını almaq üçün bizim orqanizm mühit olmalıdır, qələvi. Yəni tuş mühit olmamalıdır. O baxımdan da ki biz qələvi mühitimizi yaradaq ki, heç olmasa... Məsələn, bütün sirkələrin təsiri eynidir, yoxsa sırf onun üçün ayrı sirkələr hansısa? Məsələn, alma sirkəsi, məsələn, o yaxşıdır. Sirkələr hər biri yaxşı təsir göstərir. Yəni, hər birinin... Bəli, ancaq belə bir nüanslar var. Məsələn, çünki yemişan sirkəsi, onu da inanın təcrübədən ki... O qədər dadlıdır, yemişan sirkəsi. Bəli, yemişan sirkəsi həm ürək damara, məsələn, yemişan özünün bitkisi nəyə faydalıdır? Ürək damara, təzyiqə faydalısa, sirkəsi elə bil onun 10 qatı təsir göstərir. Elə bil daha tez təsir göstərir. Məsələn, kökün özü, yer kökü. Nəyə, o da var. Bəli, biz özümüz onun hamısını hazırlayırıq. Yer kökünün özü nəyə faydalıdır? A vitaminə zəngindir və kökün özü də inan göz xəstəliklərində daha yaxşı təsir göstərir. Təbii. Bəli, it burnu onun kimi. Nar sirkəsi, məsələn, necə damar açıqsa. Nar biraz çətindir o içmək. Bəli, amma inanın ki, damar açmağa, qan duruşu ki, daha güclü təsir göstərir. Təbii. Yəni, o baxımdan elə bir ki, meyvələrin mi, tərəvəzin özü necə faydalıdırsa, sirkəsi ondan 5 qat, 10 qat faydalıdır. Yəni, o baxımdan sirkə seçimi biz verir. Məsələn, kivi sirkəsi. O da gözəldir. İnanın, həm pi yandırmağa, yağ yandırmağa çox gözəl təsir göstərir. Həm insan özünü gümrah hiss edir. Bəli. Necə bir şeydirsə, məsəl üçün, hamı, mən elə bir, biz necə deyək, artıq atom sirkəsinin, necə deyirlər, reklama ehtiyacı yoxdur. Alan insan o qədər faydasını görür ki, elə bir həyatında, yox, mən deyirəm onu içəndə özümü çox yaxşı hiss edirəm, gümrah hiss edirəm, mən yenə deyirəm ki, yeməkdən sonra. Niyə görə? Çünki bizim yediyimiz, axı biz bilmirik yağlarımız nədir. Ona belə hər şey qatılır da özünüz bilirsiniz. O baxımdan da gedirsən qonaq getdiyin yerdə mən deyə bilmərəm ki, sən bunu təmiz yağla bişirmisən. Yox, sənin aldığın məsələn şəkərli də deyə şirniyyat hansı necədir? Onu deyə bilmərik. O bizim etiket qaydalarımıza belə ziddir. Yəni, o baxımdan ancaq özümüzü necə sığortalaya bilərik? Öz üzərimdə bir ara mən müşahidə apardım. Mən yeməklərimi saat gecə 11-də yeyirdim. Axı, əslində deyilir, olmaz, saat 6-dan sonra yemək olmaz. Əslində, inanın ki, beyni aç qoymaq olmaz. Beyni biz aç qoyduqda, daha çox biz piyələnməni saxlayırıq bədəndə. Orqanizm elə bil ki, özü özünü sığortalayır və depoluyur piyə ki, mənim sahibim məni aç qoyacaq. Aha. Mən öz ehtiyatımı görüm ki, sabah enerjimi paylayanda düzgün paylayayım. Yəni, o baxımdan biz düzgün qidalanmadıqca, inanın ki, daha çox problem yaranır. Hı. Ən böyük bədbəxtlik nədir? Yeməkləri qarışdırmaq. Heç olmasa bir növ plov yedim, onu geri çəkildim. Hə. Budur, hə. Amma inanın ki, biz həm salat yeyirik, həm kebab yeyirik, həm plov yeyirik, həm balıq yeyirik. Yəni, ən ziyanlı qidalanma odur. Mən qaraciyərə görə müalicəyə gələndə, mən həmişə bir nəyə riayət edirik. Siz axşam yemək yeyirsiniz. Bir mühədə işdən gəlirəm, mən yemək yeməliyəm mütləq. Deyirəm, meyvəni yeyirsiniz. Biz axşam meyvə yeyirik ki, əslində bizim yediyimiz meyvə hədmə. Amma elə düzgün deyil. Təbii ki, şükür. Əslində biz ya qidalanmalıyıq, yemək qəbul etməliyik, ya da meyvə yeməliyik. Özə inanın ki, meyvə yeməkdən daha gec həzmə gedən bir qidadır. Elədir, düzdür. Çünki orada fruktoza çoxdur, yəni oradan insulin ifraz olunmalıdır. İnanın, yeməyə artıq növbə çatmır. Və ona görə də, bax, piylənmə, yeməkdən sonra meyvə yeməyin özü piylənmənin bir nömrəli yaradan bir səbəbdir. Həm şəkər yaradan, bəli. Ən çox şəkəri meyvə gecə meyvələr yeyərkən. Ənginar çayını dəmləyib içməklə və yaxud axşamdır, ailədə oturmuşuq. Ənginar çayı, raziyənə və yaxud da onun yanında bir kəkliyotu, bunu biz qəbul etməklə inanın ki, qaraciyərin yükünü bir qədər azaldırıq. Aha, azaldırıq. Bəli, yəni, əlbəttə həzmi yaxşılaşır. Raziyəni ora qatırıq, da ki, vərpız qatmışıq. Onlar bir yerdə qatırıq, yoxsa ayrı-ayrı çayırıq? Qatırıq, əlbəttə ki, çünki ənginar özü ödün işlənməyinə kömək edən bir bitkidir. Qaraciyəri, pis xolesterini səviyyəsini aşağı salır. Yəni, inanın ki, bunları etmək mümkündür. Sonra deyirlər ki, necə oldu, bəs mənim axı 10 günə piyim niyə yarımədir? Axı, sən bu piyi 10 günə yığmamısan. Bu pi illərin yığıntısıdır. Məsələn, bu qaraciyər piylənməsi sonu hara gətirib çıxarır ümumiyyətlə?
Əlbəttə ki, məsəl üçün, orada yarana bilər siroz, yaranır öd daşı gətirir, qaraciyərin piyilənməsi gətirir, gepatitlərin yaranmasını. İnanın ki, bəli, hətta o. Məsəl üçün, gepatit B virusunun, C virusunun yaranmasını da inanın ki, gətirib bir, çıxardan bir xəstəlikdir. Qaraciyər piyilənməsi, yenə də xolesterin səviyyəsi yüksəldə infarktın, insultun yaranmasına gətirən səbəb. Məsələn, onun əlamətini nə də bilək ki, məsəl üçün, bunda var. Qaraciyər ağrı vermir əslində, qalan, ağrı verməyən bir orqandır. Bəli, bəli, onu bilirik. Sadəcə olaraq, gizlin işini aparaq. Bəli, bəli, lipid spektrini biz, məsəl üçün, yoxlaya bilərik. İldə bir dəfə yoxladıq, məsəl üçün, iki fasilə. Analizini, analizini. Bəli, analizlər verər. QGT-ni, ALAT, ASAT, bunları verməklə biz onun funksiyasını. ALT-AS. Bəli, ALT-AS-ni və yaxud da ki, adi heç nə, məsəl üçün. Bilirubin göstərir mi? Bilirubin ödün göstərir, bəli. Və QGT də yenə də orada ödə daşlaşmanı və yaxud da artıq qaraciyərin bərkməsini göstərən bir analiz, lipid spektri və ALT-AS-dir. Bunlar hamısı xolesterin. Yəni, onlar artıq qaraciyərin düzgün işləməsini və yaxud da artıq həzm sistemində problemlərin yarandığını siqnal verən bir analiz növləridir. Onun üçün ən az, ən sadə üsul ultrasəs müayinəsi. Bu göstərir. Bəli, qaraciyər piylənməsini, ödün durğunluğunu göstərən bir müayinədir. Məsələn, qaraciyər piylənməsinin dediniz dərəcələri var. Yəni, o dərəcələrə uyğun mu siz müalicəni aparırsınız? Bəli, əlbəttə ki. Bəli, məsəl üçün, yenə dediyim kimi, ikinci dərəcəli təhkib eləmədir. İkinci dərəcəli piyləmədir. Deyirəm, qaraciyər məcunu, atom sirkəsi və yaxud da sonra bunu, onun ardınca veririk alaqanqal yağı və sirkəni, yenə deyirəm, həzin ola bilər çayı və yaxud da ki, bizim artıq dislə yolumu almış bitkisəl sularımız var, əraq dediyimiz. Yəni, onlardan istifadə edərək yenidən müayinəyə göndəririk. İstədiyimiz nəticəni əldə etmiş isə dayanırıq və fasilə verib deyəm ki, yəni bu artıq sizdən asılıdır boyma ki. Boyma dərən əraq ən çox ondan sonra. Boyma dərən ən çox bizə qarışıq. Ənginar daha yaxşıdır, məsəl üçün. Və eyni zamanda qarışıq hansı ki, sırf qaraciyərin funksiyasını bərpa edən bitkilərdən toplanmış əraqlar, o daha gözəl təsir göstərir. Artıq dietanı saxladıqca da görürsən ki, ödə daş əmələ gəlir. Olmaz. Yəni, onu da təbii yolla. Məsəl üçün, bizdə var form detoksu, sağlam qaydada arıqlama suyu veririk. Məsəl üçün, o da orqanizmi toksinlərdən təmizləyərək, qaraciyər toksinlərdən təmizləməklə istədiyimiz nəticəni alırıq. Yəni, bu da mümkündür. Düzdür, demirəm, məsəl üçün, kimyəvi dərmanlar, preparatlar hansı arıqlamağa dərhal təsir göstərir və onu dayandıran kimi sən iki qat çəkə alırsan. Amma bitkisəldə bu elə deyil. Düz ola bilər ki, biraz gec nəticə alırıq. Bəli, bitki, amma təmizdir. Bəli, dayanır. Təsiri təmizdir. Yəni, orqanizm həqiqətən təmizlənir və geri dönüş olmur. İnternetdə gördüm, dərhal qaçdım buna, bəli. O düzgün deyil əslində qalan. Bəli, bəli, mən onu həmişə vurdum. Çünki onun fəsadları da var. Yəni, bitki deyib, ona istədiyimiz kimi yanaşmaq da düzgün deyil əslində qalanda. Nisə xanım, çox sağ olun. Siz sağ olun. Həqiqətən də bu günləri ən yəni, problemli bir sahədir bu qidalarla bağlı və qidalardan əziyyət çəkən orqan da ən çox qaraciyərdir. Təşəkkürümü bildirmək istəyirəm bu gözəl geyimə görə Podium Park geyim mağazasına. Ünvanlar Memar Əcəmi metro stansiyasının yaxınlığında Hüseyin Bala Əliyev 2. Digər ünvan Xırdalan Kristal 1A köhnə bazar ilə üzbə-üz. Çatdırılma da mövcuddur, həm də böyük endirimlər var. Tələsək, ondan yararlanaq.